Zaqatalada 6 yaşlı uşağı itişləyib. Qax TV-nin Şimal-Qərb bürosunun məlumatına görə hadisə axşam saatlarında rayonun Gözbaraq kəndində baş verib. Kənd sakini 2016-cı il təvəllüdlü Həsənov Məhəmməd Bəhruzoğlu sol çiyinin itişləməsi xəsarəti ilə Zaqatala rayon mərkəzi xəstəxanasına aparılıb. 6 yaşlı Məhəmməd Həsənova lazımi tibbi yardım göstərilib, quduzluğa qarşı peyvənd vurulduqdan sonra xəsarəti yüngül olduğu üçün ambulator müalicə almaq şərti ilə evə buraxılıb.